Salam. Mən 6B sinif şagirdiyəm, Namazova Fəridə. Sizə şəhid Həmid Abbasbəyli haqqında danışmaq istəyirəm. Həmid Abbasbəyli 17 Noyabr 1991-ci ildə anadan olub. 2006-2009-cu illərdə Cəncir Naxtivanskı adına Hərbi Liseydə təhsil almışdır. Abbasbəyli Həmid idmanın boks və qaydasız döyüş növləri ilə məşğul olmuş, bir sıra yarışlarda iştirak edərək nailiyyətlər əldə etmişdir. 2009-cu ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olmuş, 2013-cü ildə Ali Hərbi təhsilini müvəffəqiyyətlə başa vurmuşdur. Ardınca 2013-2014-cü illərdə təhsilini Azərbaycan Silahlı Qüvvələrinin Təlim-Tədris Mərkəzində davam etdirmişdir. Ali təhsili başa vurduqdan sonra Abbasbəyli Həmid cəbhə bölgəsində yerləşən Milli Qəhrəman Mübariz İbrahimovun adını daşıyan bölükdə taqım komandiri olaraq hərbi xidmətə başlamışdır. 2015-ci ildə xüsusi təyinatlı qüvvələrin sırasına qoşularaq hərbi xidmətini davam etdirmişdir. 2016-cı ilin 2 və 5 aprelində baş verən aprel döyüşlərinin iştirakçısı olmuşdur. Azərbaycan ərazisinin bərpası üçün başlanan ikinci Qarabağ müharibəsi zamanı Cəbrayıllı qəsəbəsinin, Füzuli və Laçın nazadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Həmid Abbasbəyli oktyabrın 9-unda Ermənistan keçəncə Laçın dəhlizinə nəzarət edən yüksəkliklər uğrunda gedən döyüşlərdə Qozəvan rayonunda Qırmızı Bazar qəsəbəsinin ərazisində qəhrəmancasına şəhid olmuşdur. 2-ci Fəxri Xiyabanda dəfn olunur qarşısına qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün ölümündən sonra Qarabağ ordeni, Cəbrayıl Azad olmasına görə, fizulinin azad olmasına görə, Xocavəndin azad olunmasına görə Vətən uğrunda medalları ilə təltif edildi. Allah bütün şəhidlərimizə rəhmet etsin. Canım, ağlama. Qəlbimsiz